Mən Nibar Nizamova, Eko Çantalar layihəsinin rəhbəriyəm. İlk addımımızı biz Məhdudsuz Moda adı altında layihəyə atdıq. Qeyd etmək istəyirəm ki, fiziki məhdudiyyətli olduğum üçün geyimlə bağlı uşaqlıqdan bəri problemlər yaşayıram. Və qərar verdim ki, belə bir layihəni ərsəyə gətirim. Layihəmizin məqsəd və vəzifələri fiziki məhdudiyyətli şəxsləri geyimlə təmin etməkdir. Hal-hazırda Eko Çantaları ilə məşğul oluruq. Qeyd etmək istəyirəm ki, biz bir qrup əlilliyi olan şəxslər sıfır büdcə ilə komanda yaradaraq salfan paketlərinə yox dedik. Mənim ətrafımda olan dostlarım da fiziki məhdudiyyətli şəxslərdir. Qeyd etmək istəyirəm ki, bunlar dizayner, dərzilər, satış menecerlərimiz. Biz dəfələrlə savadlı olsaq da, yəni özlərimizdə çalışan fiziki məhdudiyyətli şəxslər olsaq da, dəfələrlə şirkətlərə müraciət etdiyi işlə bağlı, amma təəssüflər olsun ki, əlilliyimizə görə bizi işlə təmin etmirdilər. Və belə bir qərara gəldik ki, biz Eko Çantalarının tikilişinə start verək. Komanda olaraq biz artıq özümüz üçün bu işi qurduq. Əlbəttə ki, bütün işlərdə çətinliklər var. Fiziki məhdudiyyətli şəxslərin özlərinin həyatı belə çətindir. Amma bizim gənclərimiz özlərində güc taparaq özümüz üçün nə isə etməyə çalışdıq. Məkanla bağlı bəli çətinliklərimiz olur, parçalarla bağlı çətinliklər yaşayırıq. Pandemiya şəraiti əslində bizə çox böyük bir vaxt qazandırdı, hansı ki biz öz üzərimizdə çalışa bildik. Dostlarımızla oturduq, müzakirələr apardıq, gələcəyimiz üçün nə edə bilərik. Yəni, pandemiyadan sonraki dönəmi artıq düşünürük ki, biz layihəmiz olaraq həm dünyaya çıxa bilək, həm Azərbaycanda öz satışlarımızı edə bilək və biznesimizi artıq tam vəziyyətdə start götürə bilək. Əslində, məhdudiyyət bizim beynimizdə yerləşir. Mən düşünürəm ki, bir insanın əli, qolu, ayağı olmaya bilər. Amma o insan dünyanın necə deyim, lazımlı bir insanı da ola bilər. O yarada bilər, rəsimlər çəkə bilər, gözəl bir rəssam ola bilər, idmançı ola bilər. Bizim kimi gözəl dizayner, təbiəti qoruyan bir şəxs də ola bilər. Ona görə məhdudiyyət bizim üçün sərhəd deyildir. Bizim sərhədlərimiz, qeyd etdiyim ki, məhdudsuz moda adı altında məhdudiyyətimiz yoxdur bizim. Biz sərhəd tanımırıq. Gənclərimizə də ancaq özlərində çalışmaqlarını tövsiyə edirəm və özlərində güc tapsınlar, həyat davam edir və biz özümüz də bacardığımız qədər onlara dəstək olmağa çalışırıq. Bütün fiziki məhdudiyyətli gənclərimiz də bizə qoşulub, bizimlə bir yerdə addımlaya bilər. Mənim digər həyata keçirdiyim layihələr də var. Bu, fiziki məhdudiyyətli şəxslərin təhsilinə bağlı olsun, onların asudə vaxtlarının təşkil edilməsi, mən sizə keçirdiyim xeyriyyə tədbiri ilə bağlı da danışa bilərəm. Bu, Baharın Nəfəsi adlanırdı, Novruz şənliyiydi. Pandemiyadan öncə biz elə axırıncı tədbirimiz oldu. Qeyd etmək istəyirəm ki, orada bizim fiziki məhdudiyyətli şəxslər həm əyləndilər, həm cəmiyyəti inteqrasiya ilə bağlı bizim məşhurlarımızla tanış oldular, onda fotosesiyalarımız oldu, gözəl bir konsert keçirdik. Xeyriyyətçilik mənim ən çox sevdiyim sahədir. Mən bu sahəyə bizim dünya çempionumuz Aynur Məmmədovanın sayəsində başladım. İlk addımlarımı orada atmışam mən. Biz orada sağlamlıq imkanları məhdud uşaqlarla çalışırdıq. Gözəl bir xeyriyyə tədbirləri keçirdirdik. Bu, gözəl layihələr idi, sosial layihələr. Yəni, belə başladıq. Moda sahəsi, geyim tərzi mənim ən çox sevdiyim sahədir və istəyirəm ki, bütün əlilliyi olan şəxslər hər biri gözəl görsənsinlər. Hər biri baxımlı, gözəl olsunlar. Qeyd etdiyimiz kimi bizim digər layihələrimiz də var. Bu, hal-hazırda üzərində çalışdığımız gözəllik salonu ilə də bağlıdır. Biz gözəllik salonumuzda komandamızla bərabər fiziki məhdudiyyətli şəxslərə, xanımlarımıza həm evlərində, həm salonumuzda xidmət göstərməyi planlayırıq. Əlbəttə ki, biz cəmiyyətimizdən, dövlətimizdən dəstək gözləyirik. Biz fiziki məhdudiyyətli şəxslər olaraq özümüz üçün bir layihə qurduq və buna start verdik. Amma bizim də çətinliklərimiz var. Məkanla bağlı olsun, avadanlıqlarla bağlı olsun, parçalarla,
Komandamızın inkişaf etməsi üçün dövlətimizin bizə dəstəyi lazımdır. Biz çox istərdik ki, dövlətimiz, cəmiyyətimiz bizə, fiziki əngəlli insanlara dəstək olsunlar. Həmişəki kimi biz cəmiyyətimizdən və dövlətimizdən qayğı gözləyirik. Bu layihəmizi inkişaf etdirməyi çox istəyirik.